Salam, kanalıma xoş gəldiniz. Bugün mən sizə çox dadlı bezeli rulet hazırlayacağım. Bunun üçün bizə lazım olacaq 5 yumurtanın ağı. Bunu biraz belə mikserlə çalıram. Biraz ağarana kimi. Sonra isə üzərinə az-az bir stəkan dolu şəkər pudrasını əlavə edirəm. Bunu da az-az əlavə eləyə-eləyə durmadan qarışdırıram. Sonra isə üzərinə bir paçka vanil, və hardasa bir çay qaşığı qədər, bir çay qaşığından